Salam, yəqin ki hamınızın evində köhnə dədə-babadan qalan əşyalar var. Amma bəziləriniz üçün bunlar dəyərsizdir, hətta çoxunuz bunları yığıb zibil qutusuna atırsınız. Sizin üçün dəyərsiz olan bu əşyalar ata-analarınız üçün, nənə-babalarınız üçün əsl əfsaniyə dönən xatirələr ola bilər. Bugün sizə SSRİ dövründə məşhur olan 10 əşyadan danışacağım. Videoya keçməzdən öncə isə sizdən videonun altındakı like düyməsinə basmağı və hələ də demə kanalına abunə deyilsinizsə kanalımıza abunə olmağı xahiş edirəm. 1. Mağazaların bəzəyi tərəzilər. Sovet dövründə mağaza işçilərindən ticarət bacarığından çox alıcını tərəzidə aldatmaq bacarığı tələb olunurdu. Bu tərəzilər isə aldatmaq üçün əla vasitə idi. İçi oyulan çəkidaşlarından tutmuş, xüsusi rəqəmin üstündə saxlanılan əqrəblərə qədər hamısı satıcının istedadını göstərirdi. 2. Çappa istəkanlar. Bu istəkanlarla sözün əsl mənasında qoz qırmaq olurdu. Deyilənə görə xüsusi texnologiya ilə hazırlanan bu istəkanlar müharibədən qalan xatirələrdir. 1943-cü ildə Leningradın mühasirəsi zamanı Muxiana adlı bir heykəltaraş bu istəkanların eksislərini hazırlayır. Az keçmir ki, istəkanlar istehsal olunur. Sürətlə SSRİ-nin hər gülkəsinə yayılan çappa istəkanlar nəinki evlərin bəzəyinə çevrilir, qızların cehizlik sandığına da yol tapır. 3. Komandir saatları. İlk dönəmlərdə komandir saatları yalnız şücaətə görə, qəhrəmanlığa görə medalla birlikdə verilirdi. Müharibədən sonra bu saatlar kütləvi istehsala buraxıldı və hər kəs üçün əl çatan oldu. 4. Nevalyaşka oyuncaqları. Sovet dövründə qız uşaqlarının sevimli oyuncaqlarından olan bu kuklalar artıq antik əşya sayılır. İndi bu oyuncaqları alsaq, qızlarımızdan çox nənələrimiz, analarımız sevinər. Tapıb almaq isə bir ayrı hünər tələb eləyir. 5. Pedallı Moskvic. Sovet dövrünün oğlan uşaqları üçün bu maşınlar ən böyük arzu statusunda idi. Yəqin ki, sürücülüyü peşə olaraq seçənlərin çoxu uşaqlıqda bu maşına miniblər. 6. İpdən hazırlanan torbalar. Sovet dövründə bazarlığa gedərkən bu torbaları götürmək mədəniyyət göstəricisi sayılırdı. Düzdür, bu torbalar ilk dəfə olaraq 19-cu əsrdə Çexiyada dəbə minib. Yenə də hamımızın yaddaşımızda Sovetdən qalma kimi möhürlənib. Kompaktlığı və tutumluluğu ilə seçilən ip torbalar bəzi tərəvəzlərin qışa saxlanılması üçün də əlverişli idi. 7. Qazlı su aparatları. 16 aprel 1937-ci ildə SSRİ-də ilk qazlı su aparatları istifadəyə verilib. Əvvəllər yalnız Moskva küçələrində rast gəlinən bu aparatlar sonra ittifaqın bütün ölkələrinə yayıldı. Bu avtomatlarda adi suyun 1 stəkanı 1 qəpiyə, qazlı suyun 1 stəkanı 3 qəpiyə satılırdı. Karantin dövründə qulaqlardan iraq bu aparatlardakı stəkanlar çox istifadəli idi. Yəni bir stəkanda gün ərzində yüzlərlə adam su içirdi. 8. Əmanət kitabçası. İndiki dövrdə pullarımızı əsasən debit kartda saxlayırıq və debit kartda saxladığımız pullar bizim üçün əlavə bonuslar və vəsaitlər gətirir. Sovet vaxtı isə insanlar pullarını banka qoyub əvəzində əmanət kitabçaları alırdılar. Demək olar ki, əksər evlərdə əmanət kitabçaları ən qiymətli nəsnə sayılırdı. Onu bir dəfə yox, ən azı iki dəfə kağıza, qəzetə, hətta kəlağayıya büküb yük yerində, sandıqlarda gizlədirdilər. 9. Jucok fanarları. Kompaktlığı və işləkliyi ilə seçilən bu fanarların özəlliyi illərlə istifadə edilə bilməsi idi. Lampası qırıldı mı, yeni lampa tax və növbəti 10 ildə qaranlıq zirzəmiyə qorxmadan gir. 10. Vixir toz soranları. Bu toz soranlar gözəl dizayna malik idi. Digər markalardan güclü olması ilə fərqlənən toz soranlar hələ də bəzi həyət evlərində işlədilir. Onun Sovet dövrü insanlarının yaddaşında əfsaniyə çevrilməsinin səbəbi sanayi tullantılarının təmizləməyə qadir olması idi. Bəs sizin evinizdə hansı SSRİ məhsulu var və ən əsası niyə görə saxlayırsınız? Cavablarınızı rəyə yaza bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Hələ də demə kanalına abunə deyilsinizsə, o zaman kanalımıza abunə olaraq bildiriş düyməsini açaraq marifləndirici məlumatlardan xəbərdar ola bilərsiniz.
Belə, izlədiyiniz üçün təşəkkür edirəm. Sizin də evinizdə hər hansı bir köhnə əşya qalıbsa və yaxud da onu xüsusi olaraq saxlayırsınızsa, bu barədə fikirlərinizi bizə rəyə yaza bilərsiniz. Videonun altındakı like düyməsini basaraq kanalımıza dəstək olmağı unutmayın.